Yeyinti eləmi? Sözüm içinti elə. İçinti. Sağ ol, sağ ol. Ha, həkim oxuyur 6 il, 7 il. 35 ildir içirəm. Təcrübəli adam kimi sənə deyirəm ki, içmək olar. İnansan bir dənə ağlamaq tutdu məni. Nə var? Mən deyirəm ki, kişisən. Ara bir iç. Bəli. Amma həkim deyir ki, qətiyyən olmaz. Nə gedər? Uy lələ, uy lələ. Götür. Amma şeir bu günə hazır olsun. Bütün işçilərin pulun kəsmisən. Yaxşı ki ölmüsən. Ölməli. Söz saxla. Şifaner gəldi. Buna bax. Sən mənə məzələnirsən. Nökür. Sən elə sənin başını salaram qolumun altına elə sıxaram ki, təzyiqin 220-dən aşağı düşməz. O nə la? Li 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 di, li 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 li. Mən sənə qoyun vermişəm ki, otur onlara bax. Sən də göy üzəri bir adam qoymusan bura. Bu kimdir? Sən mənə 100 manat versin, mən gedib oxuyaram, sənə də alaram, mən də olaram bunun kimi professional çoban. Deyirəm arvadlar var. Uşağı yaş yarımlıq qarnında saxlayan biri. Bunda elə səncə də 15-ci aydır. Xeyr ola mən çimdiyim yerdə sular kəsilməlidir. Mən axşam toya gedirəm. Az səni bu sifətlə toya da çağırıblar. Qaz pulu gör nə qədər gəlir. Münasib qardaş, bu nisə var ha, bizə şər atır. Höteni oxumaq üçün IQ səviyən olmalıdır. HQ yox. Bizimkilər 20 dekabr 23:15-də Xəzərdə. Baş sponsor Soundride, Lovol traktorları, xüsusi sponsorlar Patron tumları, Bizon, River Forest Hotel.